Masallıda zəncirvari yol qəzası baş verib, nəticədə 4 nəfər xəsarət alıb. Hadisə Masallı rayonunun Buradigah qəsəbəsində qeydə alınıb. Bəs hadisəyə səbəb nə olub? Ətraflı sujetdə. Buradigah qəsəbəsində qeydə alınan hadisədə 3 avtomobil toqquşub. Nəticədə 4 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar, avtomobillərin sürücüləri Şahsiyyə Nurullayev, Ramal Sadıqov, Həsən Nəzərov və Sənişin Nəsib İsmayılovdur. Onlar Masallı rayon mərkəzi xəstəxanasına çatdırılıblar. İki nəfərin vəziyyəti orta ağır olaraq qiymətləndirilir. Bunlardan Nurullayev Bəhruz və İsmayılov mətləb. Sakinlər bu ərazidə qəzaların tez-tez baş verdiyini bildirirlər. Buna səbəb isə yüksək sürətin olduğunu göstərirlər. 15-20 gün bundan qabaq həmin hələ bu yerdə hadisə 2 dənə cavan uşaq, biri 17, biri 20 yaşında burada rəhmət edir. Hamısı sürətlə əlaqədardır. 2023-ün əvvəlindən daha bu axırına qədər harasa bir 15-ci hadisədə belə baş verir. Yoldan yumuşaq keçə bilmir. Fakla bağlı Masallı rayon polis şöbəsində araşdırma aparılır. Rövşən Almazoğlu, Samirə Qurbanova, Space Xəbər, Masallı.